İsmail Hidayətzadə 1901-ci ildə Bakıda dəniz çaləsində anadan olub. O balaca olanda atası gəmi qəzasına düşür. Qəza nəticəsində səhhəti tamam çorlanan Hüseyn sənətin atmağa məcbur olur və ömrünün sonuna qədər xarlatlıq edir. Onun oğlu İsmail məhərrəmlik günlərini səbirsizliklə gözləyir. Məhlul uşaqlarının ibarət tamaşaçıları qarşısında tez-tez səhnəciklər düzəldirmiş. Hüseyn Hərvəzliyevin böyük oğlu İsmailı təhsili görmək istəyir. Beləcə İsmail 1909-cu ildən etibarən İttihad məktəbində oxuyur. Vaxt tapan kimi gedib baxdığı tamaşalar onda dərin təəssürat oyadır. Uşaqlıqdan canında olan aktyorluq həvəsi gündən günə qüvvətlənir. Gənc həvəskar aktyor az keçmir ki, balaca ərəbli niskadi ilə şöhrətlənir. O vaxt sənətə gələn gənclərin əksəriyyətini bu adla çağırırdılar. Hüseyn Ərəbinskinin təsiri altına düşən bu gənclər Hərvəz ilə onu oxşamağa, səhnədə onu təqlid etməyə çalışırdılar. İsmail Hidayətzadə də belə gənclərdən biri idi. İsmail eyni zamanda rejissorluq sənətinə də maraq göstərir. Azərbaycan teatrında çalışan Rus rejissorlardan olan İvanovun yanında müavin işləyir. 1926-cı ildə Arabir özünü rejissorluqda sınayır. Bu sınaqlar onu teatr ictimaiyyətinə rejissor kimi tanıdır. 1934-cü ildə Siyavuş əsərini səhnələşdirmək ona tapşırılır. İsmail Hidayətzadənin Azərbaycan mədəniyyəti qarşısında xidmətləri yalnız yaratdığı zəngin rol qaleriyası və uğurlu rejissor işi ilə tamamlanmır. O, ilk milli baletimizin Qız Qalasının librettosunu yazıb. Opera studiyası da onun səyi ilə yaradılıb. Bütün ömrü boyu teatrda çalışan sənətkar Qız Qalası, Almaz və 6-cı Duyğu filmlərində də çəkilib. 2001-ci ildə aktyorun 100 illik yubileyi təntənəli şəkildə qeyd edilib.